Bax, indi bir çox qadınları, qızları görürük ki, qızlar kişilərə pul xərcləyir. Bu doğallaşıb. Nə yazıqlar olsun ki, bu doğallaşıb. Və sanki kişilər artıq bir-birinin bəhsinə, o olur, kişilər əyləşirlər bir məclisdə, əvvəl o qadınlar olardı. Deyərdi ki, ay bax mənimki mənə bunu alıb, ay bax mənim nişanlım, mənim həyat yoldaşım, mənim sevgilim, bax mənə bunu alıb, bu qızıl alıb, bu paltar alıb, bu şubanı alıb. Bunu əvvəl qadınlar deyərdi. İndi artıq masada bəzi hallarda, bəzi durumlarda kişilər deyir, bax mənim nişanlım, sevgilim, qızım, yoldaşım, bax mənə bunu alıb. Sanki indi təbii hamıya şamil deyil, amma indi kişilər artıq qızın kişiyə elədikləri ilə hava atırlar. Bu nədir? Bu nə baş verir? Bu niyə belədir? Və ya nə bildirərdi? Bu haqda fikrin nə olardı? Kişiyə pul xərcləyən qadınlara nə deyərdin? Əslində Nigar xanım, baxın, vurğulamaq istəyirəm ki, çox təəssüflər ki, həqiqətən də indi biraz zamanə çox dəyişilib, yəni çox dəyişilib. Dırnaq arası deyə bilək də, yəni başqa bir açıqlama vermək istəmərəm, çünki efir deyil. Amma kişilər unudublar artıq bəzi, şamil deyil hamıya. Yəni kişi güclü şəxs, kişi qadına pul xərcləyən, qadını hədiyyə ilə bürüyən və dinimiz də eyni zamanda onu deyir ki, kişi qadına çox geyim almalıdır. İstədikləri ukraşıya, hətta kəbin kəstirəndə belə kişi qadına bir hədiyyə eləməlidir. Qadın seçdiyi bir hədiyyə etməlidir. Yəni bunu dinimiz də belə deyir. Yəni kişi qadına çiçəklər verməlidir, qadın naz eləməlidir kişi və onu üzr istəməyə düşməlidir arxasıca ki, nə olar məni bağışla ginan. Qadını xrustal sanki indi qırılacaq belə saxlamalıdır, amma siz düz deyirsiniz. Bəli, o kişilərə necə demək olar? Qadın hormonları çoxalıb. Qadın hormonları çoxalıb. Bəzi kişilərdə qadın hormonları çoxalıb. Yəni qəti hamıya şamil deyil. Amma o kişilərə ki, hansılar ki, qadınların imkanı ilə, qadının pulu ilə yaşayır, qadının pulu ilə yeyir, içir. Bu kişilərdə arvaddaşma gedir. Və özünə hörmət eləmir. Arvaddaşmadır, düz özünə hörmət eləmir. Yəni arvaddaşıb, arvaddır yəni bunu. Bu arvad kimi özünü aparır. Və çox ayıb bir şeydir bu. Və bu ayıb artıq 5 dənə kişi əyləşəndə 5 kişi arasında normallaşmış hesab olunmuş olur. Yəni əvvəl deyərdilər ki, getdim mən nə bilim, belə ailəmə, uşağıma getdim, belə elədim, öz sevdiyim qadına belə şey elədim. İndi bax, arvad mənə bunu elədi, arvad mənə bunu. Sanki pozisiyalar dəyişib. Qadınlarda kişiləşmə və kişilərdə qadınlaşma hamıya şamil deyil. Müəyyən o, sırf pulla sevgini ölçənlərə dairdir. Və nə yazıq ki, bu deyəsən getdikcə daha da gərginləşir. Və mən diqqət edirəm bəzi qızlara. Oğlanın, bəyin ad günü olanda qızlar belə ən son qəpiklərini belə xərcləyərlər. Ondan anadan borc, atadan borc, ondan borc, bundan borc gedərlər. Nə bilim, əgər normalda həmin bəy alışıbsa 15 manatlıq duxu vurmağa, qız gedər ona 500 manatlıq duxu alır. Həyatında görməyib o 500 manatlıq parfümü. Amma qız gedib özünü öldürüb o 500 manatlıq duxunu alacaq, gətirib buna verəcək. Amma bəy qadının nəinki gördüyünü, heç atasının o qadına verdiyini, o qız uşaqdır, onun atası zaten uşaqlıqdan ona baxıb. Nə bilim, atasının belə verdiyini verməyə əziyyət çəkir. Kişi yəni gedib, bəsit bunun atası bunun üçün nələr eləyib, gedib heç olmasa bunun atasının elədiyini bunu eləyim də. Onu da deyil. Qız əgər, bu qız xanım öyrəşib söz ata evində 100 manatlıq bir parfümü vurmağa, oğlan özünə əziyyət verib gedib 15 manatlığı jest olsun deyə də belə eləmir. Oturur fikirləşir ki, borclarım var. Yəqin eşitmirsən də elə bir deyimləri ki, moddur bəzi kişilər arasında hamıya şamildir. Borcum var sözü. Düzdür. İndi borcu olan kişilərin bəziləri qızdan o borcunu alırlar. Kreditim var, borcum var.